Biz heç vaxt ümidlərimizi itirmirdik. Ona görə də belə hərəkət edirdik ki, xalqımızın müstəqil yaşaya biləcəyinə, hər hansı yolla olursa olsun, müstəqillik əldə edəcəyimizə inanırdıq. Belə dəyərli xoşbəxtliyin çətinliyindən biz heç vaxt çəkinməmişik, çəkinməyəcəyik də. Çünki biz bu saadətə bərabər olan heç nə tanımırıq. Bu sözlər 1919-cu ildə Azərbaycan Cumhuriyyətinin, Azərbaycan Xalq Cumhuriyyətinin Paris Sülh Konferansına ezam olmuş nümayəndə heyətinin rəhbəri, böyük dövlət xadimimiz Topçubaşov Əlmərdan bəyin Nəsib bəy Yusuf bəyliyə olan məktubundandır. Və bizim bugünkü verilişimiz çox əlamətdar bir günə təsadüf edir. Tam 100 il bundan öncə, 1920-ci il yanvar ayının 11-də Azərbaycanın Parisə ezam olunmuş nümayəndə heyəti, onların sırasına nümayəndə heyətinin rəhbəri xüsusilə Əlmərdan bəy Topçubaşov, Məhməd Həsən Hacinskini, Əhməd bəy Ağoğlu, Əlbəy Hüseynzadə də həmin nümayəndə heyətinin tərkibində olsalar da, onların son anda İstanbuldan getməsinə imkan vermədilər. Ceyhun bəy Hacıbəylinin adını xüsusi qeyd etmək istəyirəm. Və həmin nümayəndə heyətinin böyük çabaları nəticəsində biz Azərbaycan Xalq Cumhuriyyəti olaraq de-facto Paris Sülh Konferansında dünya dövlətləri tərəfindən tanındıq. Mən belə düşünürəm ki, bu hadisə 28 maydan sonra, 15 sentyabrdan sonra Azərbaycan Xalq Cumhuriyyəti tarixində, müasir çağdaş tariximizdə böyük hərflərlə, qızıl hərflərlə yazılacaq bir tarixdir. 11 yanvar 1920-ci il Azərbaycan Xalq Cumhuriyyətinin de-facto tanınması münasibətilə bütün soydaşlarımızı təbrik edərək bugünkü soydaş proqramının növbəti buraxılışına başlayırıq və bugünkü verilişimizdə də çox dəyərli qonağımız var, çox dəyərli alimimiz, yəni Cumhuriyyətimizin araşdırıcısı, əsas ixtisası həkim olsa da o böyük bir filosofdur Azərbaycan tarixində, onun da özünə məxsus yeri var, özəlliklə Cumhuriyyət tariximizin araşdırılmasında, Cumhuriyyət fəlsəfi fikrimizin araşdırılmasında onun özəl yeri var. Çox dəyərli Yadigar bəy Türkiyə. Yadigar müəllim, xoş gördük sizi. Çox sağ olun. Sağ olun. Yadigar müəllim, sizin bayramınızı təbrik edirəm. Sağ olun. Əslində 11 yanvarın Azərbaycan cəmiyyətinə tanıtdırılmasında sizin özəl rolunuz var. Hətta bir neçə il bundan öncə 98-ci il dönümü idi. Siz Azərbaycanın çox dəyərli alimlərini, ziyalılarını bir araya toplayıb 11 yanvar toplantısı keçirmişdiniz, mən də dəvət etmişdiniz. Bir də sizin bayramınızı və bu yolda əməyi olan insanları, Cəmil Həsənlini, Nəsib Nəsiblini, Mais Əlzadəni, Aydın Balayevi, Möhsün Əliyevin ruhu şad olsun, Şir Məhməd Hüseynovun ruhu şad olsun. Yəni, hər kəs ki, bu yolda əmək olub, zəhmət olub, yəni adlarını bəlkə də indi yardımcılıqla deməyə bilərəm, amma bir şeydən böyük zəhmətlər var. Bu gün də mən Firdosiyyə xanımın zəhmətlərini xüsusi qeyd etmək istəyirəm, Solmaz xanım zəhmət çəkirlər. Və bu ailənin içərisində Yadigar Türkel imzası xüsusilə seçilir. Çünki Yadigar bəyi bir də ona görə sevirəm ki, Yadigar bəy Cumhuriyyət dəyərlərinə heç bir təviz vermədən hər zaman sadiq olub. Buna görə də mən sizə təşəkkür edirəm. Bir nümunəsiz, yəni mən buna görə, yəni sizinlə bir dönəmi paylaşdığıma görə, sizinlə bir müasir olduğuma görə də mən görürüm. Çox sağ olun. Yadigar bəyin bu yaxınlarda çox dəyərli bir kitabı çıxıb. Əslində, Yadigar bəy Cumhuriyyət dönəmimizdə həm Rəsulzadənin, həm Topçubaşovun əsərlərinin dərin tədqiqatçısıdır və son günlər 1919-cu ildə çap olunan Rusça, Azərbaycan qəzetində çap olunan milli liderimiz Məhəmməd Əmin Rəsulzadənin İstoriya Vazikneviniya Azərbaycanski Respublika adlı məqalələrinin toplusunu bu əsərdə cəmləyib. Yəqin ki, bu əsər bugün biz verilişimizdə bu əsər haqqında danışacaq, bu əsərin ərsəyə gəlməsi haqqında danışacaq. Çünki bu əsər özündən əvvəl bu sahədə görülən işlərdə bir də onunla fərqlənir ki, konkret ortaya fakt qoyulub, sənədlər qoyulub və mənim üçün bu kitabı oxudum, bu kitabın təqdimatı olaraq bugünkü verilişimizdə də mən bəzi sualları, təbii ki, kitabdan doğan sualları hörmətli Yadigar bəydən soruşacaq, amma çox öncə istəyərdim ki, müəllifin həm 11 yanvarla bağlı təbrikini işləyək, həm də bu kitabın ərsiyə gəlməsi ilə bağlı fikirlərini işləyək. Buyurun, Yadigar bəy. Çox sağ olun. Mən, siz məni bu verilişə çağırdığınıza görə
Çox sağ olun deyirəm. 11 yanvar Azərbaycan Türk dövlətçiliyi tarixində ən böyük olaylardan biridir. Birinci olaraq Azərbaycan Türk dövləti Paris Sülh Konferansında böyük dövlətlər onlara tanıdılar onu. Bu da bizim tariximizdə gələcək olaylara gətirib çıxaracaq. İdeoloji olaraq biz bu gündə Azərbaycan Respublikasınınla onun yaradıcılarından, böyük bahadırlarla öyünürük, onları özümüzün böyüğümüz sayırıq və nəfəsimiz durduqca biz Azərbaycana, Türkə sadiq olacaq. Çox təşəkkürlər. Yadigar bəy, siz təbii ki, bütün həyatınız boyu bu Azərbaycan Xalq Cümhuriyyəti dəyərlərinin cəmiyyətdə yaşadılmasında bir özünüzə məxsus imzanız var. Və bir də istəyərdim ki, çox sağ olun ki, bu əsərləri gətirdiniz, o əsərlərə də toxunacaq. Öncə bu kitabın ərsəyə gəlməsi prosesini sizdən eşidək. Sonra bu kitabla bağlı bəzi suallar var ki, onları sizdən soruşacaq. Ondan sonra bu biri kitablarla da bağlı suallar olacaq. Çox sağ olun. Necə oldu bu kitab Rusça? Öncə bu kitabın Rusça çap olunmasının zərurəti nədir? Və kitabın ümumiyyətlə çap olunmasının, yığılmasının zərurəti nədir? Çox sağ olun, Rüfət bəy. O, bayaq Azərbaycan Respublikasının yaranması ilə bağlı əməyi olan aydınlarımızın, alimlərimizin, bilimçilərimizin adını saydınız. Ancaq onların içində bir dəyərlisini yaddan çıxdı, Nəsiman Yaqublu. Şübhəsiz. Nəsiman Yaqublu, hə, adı yaddan çıxmamalı adamlardandır. Hə, Nəsimanın təkcə bütün etdiklərini qırağa qoysaq, Azərbaycan Xalq Məhəmməd Əmin Rəsulzadə ensiklopediyası, bəsdir. Onun əməyinin bəsdir. Çox sağ olun. Nəsiman bəyin adını mexaniki olaraq mexaniki olaraq təbii ki, onun zəhmətləri var. O birilər də hamısı başda Azərbaycanın birinci tarixçisi Cəmil Həsənli olmaqla hamısı əlindən Şir Məmməd Hüseynov. Kimin adını anmamaq olar böyük yeməyə görə? Aydın Balayev, nə isə. Bütün bunlar öz yerində bu kitabla bağlı. Bu kitabı mən kitab deyəndə indi rusçadır, biz onu çevirmək, mən ona bitik deyəcəm. Türkçəsi bitikdir. Bitik, kitab bitikdir. Mən bu bitiyi hardan gördüm? Rusça Azərbaycan qəzetinin ayrı-ayrı nömrələrini, mən bütün nömrələrini oxuyuram. Oradan Baku Kakovta Çisla yazılar var, o politik yazılardır. Mən onları işləyirəm, internetə qoyuram. O, işte, bu bir arada bunu gördüm, oxudum, duruxdum. İndi mən azdan çoxdan bu parlamentin tarixində bilirəm, o protokolları da oxumuşam. Bu duruxdum. Niyə? Duruxmağın nədən gəldi? Bizim bu burada çap olunan yazılar, olar mən bir kitab götürüm? Əlbəttə, buyurun. Bax, burada çap olunan kitabı demək olar daha geniş, biraz bədii, biraz tarixi, biraz publisistik yöndə Rəhmətlik Şir Məmməd Hüseynov 2014-cü ildə İstiqlal toplusunda çap edib. Bu İstiqlal toplusunu da Azərbaycan Respublikasının bir illiyi ilə bağlı o çağda çap eləyiblər. Burada Üzeyir bəyin də musiqimizlə bağlı yazısı var. Ərəb yazısı ilə də çap olunub. Mən bunu da gətirdim. Bunu da bu Şir Məmməd müəllimin də bu əməkdir. Ancaq bununla onun ayrılığı nədir? İndi biz bunu yaxşı bilirik. Rus dili türk dilindən çox işlək dildir. Politik anlamda çox yaxşı oturuşmuş dil. 100 il bundan qabaq ki, rus dilindəki protokollar olduqca az dəyişib dili, dil baxımından. Bizdə isə o kitabda biraz ərəb sözləri ilə doludur. Çox uşaqlar üçün oxuya da bunlar nəsə. Ancaq bunu mən orijinal protokollardır. Bunu mən gördüm, duruxdum, sevindim. Başladım bunu aprel ayının 4-5-dən belə başladım. O bütün yayı işlədim və bunu çapa demək olar sağladıq. Bu oktyabr ayının 18-də Azərbaycan Respublikasının yenidən yaradılmasıyla bağlı. Mən bunu çalışdıq çap eləyək. Sağ olsunlar. Bunun elmi redaktorunu bizim birinci tarixçimiz, bu çağda ən yüksək bilici tarixçimiz, əməyə keçən tarixçimiz Cəmil Həsənlidir. Sonra bir fəlsəfə elmləri namizədi, docent, Ədalət
yüzbaşı oğludur, bir də Xaliq Bahadır. Bütün bunlar Azərbaycan Respublikası, onun politoloji, politik yaşamını bilən adamlardır. Onlar da bildiklərindən mənə nəsə deyiblər. Bax, bu belə ortaya çıxdı, mən bunu belə. Bir sözdə, orada öndə yazdım. Azərbaycan Politik Bəlgələr Arxivinin bütün işçiləri, inanın mənə, elə sayğı göstərirdilər. Ona görə də o qızların 4 ya 5 qızdı, onlara da mən çox sağ ol yazdım. O qızların biri dedi, müəllim, mən nə etmişəm, dedim, sən çox iş görübsən, elə bu şəkilləri çəkib mənə veribsən, çox böyük. Bax, belə, bir ortaya çox gözəl gələcək balalarımızın ortaya oxuyacağı və özünü ideoloji yöndə yönəldəcəyi bir bitikdir. Mən bir daha sizə təşəkkür edirəm. Mənim üçün bu kitabda önəmli olan kitabın içərisindəkilərlə bərabər bir də kitabın sonunda iki deməli, söz ardı var kitabın sonunda. Sastavitirdə kitab düzənləyicisi. Tərtibatçısında düzənləyicisi tərəfindən. Mənim də düşüncələrimdə hər zaman Məhəmməd Əmir Rəsulzadə George Washingtonla, Atatürklə, Mahatma Gandhi ilə, Charles de Gaulle-la müqayisə olunacaq bir şəxsiz. Yaxındır. Şübhəsiz, yəni mən də yazılarımın birində yazmışdım ki, bizi bütövləşdirən Türkiyə üçün Atatürk kimdirsə, Hindistan üçün Mahatma Gandhi kimdirsə, Fransa üçün Charles de Gaulle kimdirsə, hətta Cromwell-də misal gətirmişdim ki, ingilislər üçün, bizim üçün Rəsulzadə odur. Bu kitabda ona rast gəlmək mənim üçün qürur verici oldu. Bir də siyasi millət burada anlayışı var və burada azərbaycanlılar siyasi millət anlayışı. Bu, mənə elə gəlir ki, bugünkü Azərbaycan üçün də olduqca aktualdır. Mən bu məsələyə istəyərdim, xüsusilə toxunam ki, siyasi millət anlayışını mən istəyərdim bizim izləyicilərimizə də bu kitabda öz əksini tapdığına görə Çox sağ olun. Bugünkü dünya politoloji elmində bir etnik millətlər var, bir də var siyasi millətlər. Etnik millətlər dövləti olmayan millətlərə deyilir. Bir ərəb sözüdür millət, türkçəsi ulusdur. Mən daha çox ulus işlədirəm. Bu azərbaycanlılarsa, Güney Azərbaycan demirəm, Quzey Azərbaycanı deyək. Bunlar dövlət qurduqlarından, 1918-ci ildən politik millətdirlər bunlar. Ona görə bizim alimlərimiz görürsən, televiziyada danışırlar, alim adlanan adamlar, adım adlanmamalı adamlar danışırlar, ağlarına gələn şeyləri danışırlar. Belə şeylər olmaz. Bugün Azərbaycan türkləri politik ulusdurlar. Bunu bilməliyik. Azərbaycanlılar bütün dünyada belədir. 10 milyondurlar. Bura bütün etniklər gedir ora. O, biz Dağıstanlıları özümüzdən ayırmırıq. Onlar bizim xalaoğlu, dayıoğullarımızdır. Onlardan başqa, bizim içimizdə ruslar var. Az sayda olsalar da. Ukraynalılar var. Onlar da politik millətdirlər. Ancaq bizdə onlar olurlar etnik. Etnik ulus. Etnik. Bax, bu ayrılıq nədir? Bütün dünyada biz 10 milyona Azərbaycanlı deməliyik. Ancaq bunu bölməliyik. Azərbaycan türkləri, ruslar, Ukraynalılar, Yahudilər, eləcə də başqa etnik uluslar, belə deyək də. Yəni, burada Azərbaycan türkləri, ruslar, Ukraynalılar, Yahudilər, Gürcülər, onlar hamısı Azərbaycanlıdır. Avarlar, saxurlar, qoy, mən əziz izləyicilərimizə də deyim ki, kürdlər, talışlar və başqa etnik vətəndaşlar Azərbaycan ölkəsində başqa etnik. Bunlar rusca olduğuna görə belə tərcüməsidir. Yəni bunlar hamısı Azərbaycanlıdır. Azərbaycanlıdır. 10 milyona girirlər. Ancaq bunlara etnik olaraq deyək, bu rusdur, bu avardır. Baxmayaraq biz Dağıstanlılar heç özümüzdən ayırmırıq da. Onlar da bizdən heç öz ayırmırlar. Xalaoğlu, dayıoğluyuq onlar. Bu anlamda bax sizin sualınızın çox anlamı böyükdür, düzgündür. Və burada bir çox maraqlı, yəni Azərbaycandakı bütün xalqların, cümhuriyyətimizin bir parçası olduğuna işarə etməklə bərabər, bir də Azərbaycan Respublikasının qurucusu kimi, bərpa edicisi kimi Azərbaycan xalqı, deməli, onun türk milli ruhu, enerjisi, onu qeyd edək. Onu istəyirdim bir də əzizləyicilərimizə çatdıraq. Qurucu etnos da deyirlər, o politik ulus, politik ulus var. Ona qurucu ulus da deyirlər. O qurucu odur. Ancaq bizdə bununla yanaşı o biriləri də özümüzdən biz ayırmayaraq Azərbaycanlıları ora qatırıq. Hamısı
bizim respublikamızın qurulmasında az çox elə 18-ci ildə də o bir uluslarda yahudilərdə o birilərdə bütün xalqlar Azərbaycanlı. Əlindən gələni eləyiblər. Biz kimisə özündən ayırmayan adamlarıq. Çox gözəl. Yadigar bəy, çox maraqlı nüanslardan biri də kitabda, daha doğrusu kitabdan sonra ikinci söz ardında işarə edəmişsiniz. Bəzi sözdə akademiklərin və agent jurnalist kimi qeyd edəmişsiniz ki, vaxtilə Cumhuriyyətimizin qurucuları İrəvanı ermənilərə verdilər. O kitabda mən oxudum, mən bir də müəllifin dilindən eşitmək istəyirdim ki, niyə görə belə haqsızlıq edirlər? Yəni, faktiki olaraq İrəvan o zaman Azərbaycan adlı dövlət yox idi ki, İrəvan kimi onun bir bölməsi də olub, onu götürüb ermənilərə versinlər. Rus quberniyanın tərkib hissələri idi. Mən istəyərdim ki, bax, sizin dilinizdən o bəzi jurnalistlərin belə obyektivlikdən uzaq olan bəzi... Biliksiz. Biliksiz də ola bilər, qərəz də ola bilər. Yəqin ki, bəlkə siyasi iradənin əsrinə çevrilmiş onlar, jurnalistlər olalar. Bunu istəyərdim sizdən eşidək. Mən bu toplumda son 20 ildə o yönlü heç-heç arada kimsə, parlamentdə belə oturmuş adamlar belə ağıllarına gələn biliksiz şeyləri danışırlar. Mən onlara yanıt olaraq, bir akademik də televiziyaya çıxıb, danış ki, bəs İrəvanı ermənilərə veriblər. Bir soran gərəkdir, ay oğul, bəyəm Azərbaycan Respublikası adlı dövlət var idi. Bunların əlində hansı maddi gücü var idi? Əlində ordu var idi. Böyük Rusiya dövləti dağılmışdı. Çalışırdılar, hamı özünə böyük torpaq ələ keçirsin. Ermənilər də bizə baxanda daha hazırlıqlı idilər, Rus ordusunda qulluq eləmişlər. Həm də gürcülər. Həm də gürcülər də eləcə də. Gürcülər, məsələn, bütün Bolnis o bölgənin, Borçalı bölgəsini bir özlərinin bir polkları var idi, bir də Rus almanların orada bir şeyləri vardı, rotaları. O rotaydan yararlandılar, gəldilər, tutdular onu. Nə gücü var idi bizim onu verməmək? Onda bu şeylərin kökü orada da yazılıb. 15-ci ilə kimi gedir. Rus dövləti 14-dən sonra, müharibədən sonra, savaşdan sonra başladı dağılmağa. Parisdə bizim bu bahadır kişilər orada oxuyancaq onu bir fransız professoru bu məsələni qoymuş. Onda deyir, Şirin adı yadımdan çıxdı o, bəlkə yadımdan çıxar. Aslan bəy Səfikürtski orada Parisdə o çağda okuyanda deyir, onda heç ermənilər bizlə bu boyda torpaq iddiasında deyildilər. Çünki bütün adamlar, bu bölgələr Türkdür dövlətiydi, onlar da sadəcə çox az idi. Ancaq 5 il keçəndən sonra gücləri artandan sonra bunlar başladılar torpaq istəmək. Ona görə o adamlara cavab vermək anlamını güdmüşəm, politik ideoloji yönündən yazmışam, kimsə ona bir söz deyənməz o yazılır. Şübhəsiz, yenə də qayıdırıq biz o Paris Sulh Konferansına, orada Woodrow Wilson'un bir mənalı şəkildə ermənilərin mövqeyinin müdafiəsi kimi çıxış etməsini də unutmamışıq. Niyə görə? 1915-ci il olaylarından az keçmişdi və ermənilər, həm Amerikada yaşayan ermənilər, həm bölgədə yaşayan ermənilər bununla bağlı hay-küy salmışdılar və Amerika prezidenti də bu məsələdə ermənilərin tərəfində idi. Yenə qayıdıram Paris Sulh Konferansındakı nümayəndə heyətimizin, böyük Topçubaşovun və onun ətrafında olan bizim dəyərli nümayəndə heyətimizin üzvlərinə, cumhuriyyət qurucularımıza ki, onların böyük diplomatik səyləri nəticəsində orada fikirlər dəyişdi. Hətta Ermənistandan öncə Azərbaycan defakto tanındı. 11 yanvarda Azərbaycan, səhv etmirəmsə 19 yanvarda Ermənistan tanındı. Sonuncu onları, birinci gürcüləri, sonra bizdən. Bəli, doğrudur. Yadigar bəy, çox maraqlı hallardan biri də, yəni bugünümüz üçün də aktual olan, deməli, bu kitabda öz əksini tapan onların şəxsiyyətinə durumlarından qaydasınız onların şəkillərini verir. Əlbəttə, əlbəttə. Onu sayaq, deyək cəmatımız. Yəni, bu burada kitabın içərisində Cumhuriyyətimizin qurucusu Məhəmməd Əmin Rəsulzadənin yazıları var. Amma Rəsulzadə burada ilk öncə Fətəlixan Xoyskinin, sonra Nəsib bəy Yusufbəylinin, ondan sonra Səməd bəy Mehmandarovun, ondan sonra Həsən bəy Ağayevin,
Ondan sonra Topçubaşovun adlarını qeyd edir. Yəni şəkilləri. Və şəkilləri də burada var. Yəni hörmətli izləyicilərimizə də bunu göstəririk ki, özününkü sonra. Bəli, özünkü deməli həm Səməd bəydən, həm Nəsib bəydən, həm də Fətəli xan Xoyskidən ilk baş nazirimizdən sonra öz əksini tapıb. Yəqin ki, bu kitabı izləyicilərimiz tapıb oxusalar daha yaxşı olar. Yəni özəlliklə rus dilində təhsil olan, savadı olan və təbii ki, Azərbaycanda əksəriyyət bununla rus dilini bilir. Amma mən istəyərdim kitabdakı bəzi nüanslar var ki, bugün onları kitabın tərtibatçısından, düzənləyicisindən eşidim. Yadigar bəy, kitab... Olarsa fotolarla bağlı bir söz deyim, sonra kesin. Əlbəttə, əlbəttə, buyurun. O qəzetdə 110-cu nömrə qəzetdir. 1919-cu il, 28 may nömrə 119. Onun başında yazılıb, "V tom nomeri 12 stranic 18 knik. 12 səhif. 18 foto. 12 stranic, 18 foto. 12 səhifədir, 18 şəkil var. Ancaq burada 19 şəkil salıb. Bizim bu texnik işçilər, bunları internetdən də onda belə keyfiyyətli, belə yüksək düzəyədə eləyənməzlər. İnternetdən tapdılar, düzəltdilər, sağ olsunlar. Orada mən gəldim, bu şəkillərin sonunda bir dənə də şəkil Bakının görünüşündən qoymuşdular. Dedim, onu pozmaq, dedi, çox çətin iş olacaq bütün bu sistem. Ona görə 19 şəkil, yəni oxucular birdən kimsə bu qəzeti oxusa, deyər ki, niyə 18 deyil, 19-dur? Bax, bunu bilməlisiniz. Birinci, Fətəli xan Xoyski, bizim birinci başbakanımız. Bəli. Bunu kim öldürdü? Bizim yağlar yolda öldürdü. Biz bunu anlamamışıq. Tiflisdə öldürdülər. Bəli, bəli. Nəsib bəyi kim qalxında. Öldürdü? Yolda öldürdülər Kürdəmirin arasında. Bunu kim öldürdü? Bunu boyda kişinin nə günə qoydular. Küçələrdə ev süpürdü, həyət süpürdü. Süpürgəsi işlədi, acından ölməmək üçün Sovet. Yəni, Səməd bəy bizim başımıza bu da bizim bahadırların ən başçısı. Böyükü, lideri, bu da onun şəkildir. Sonra da başqa şəkillər var. Bir də Əlmərdan bəyin də fotosu var, burada veriblər. Çox sağ olsunlar. Sonra bu da ondan özə Həsən bəyə. Bu da Həsən bəyə, parlamentin faktik başçısı bu idi də. Əlmərdan bəyə diplomatik inisiyat olduğuna görə. Birinci yardımcısı idi. Bunları da çağırışdım. Yaxşı. Keçirəm, bu günümüz üçün də aktual olan bir məsələdir. Yəni Cümhuriyyətimizlə bağlı bəzən ögəy münasibətlərin şahidi olur. Bir fakt olaraq, Cümhuriyyətimizə qarşı hər hansı bir uzanan əllərə biz faktla, necə ki, Məhəmməd Əmir Rəsulzadə də, Nəsib bəy də, Fətəli xan Xoyski də, Əlmərdan bəy Topçubaşov da hər zaman faktlarla cavab veriblər. Ədəbdə Zafqaziya Seyminin burada iclaslarındakı mübahisələrə biz diqqət edirik. Çox maraqlıdır, amma çox diqqətimi cəlb eləyən, və bu gün də həmin stereotipdən qurtarmadığımız bir nüans var bu kitabda. Zafqaziya Seymində, öncə qeyd edeyim ki, bizim müsəlman fraksiyası son ana qədər Zafqaziya Seyminin, yəni Qafqaz Birliyinin yaşamasında maraqlı olurdu. Burada Gürcülər və Ermənilər, yəni Birinci Dünya Savaşının sonlarında, həm də savaş şərtləri ilə razı olmadığına görə, özəlliklə Batumi görüşündən sonra, Trabzon görüşündən sonra fikir ayrılıqları yarandı və Kürcülər qeyd edirlər ki, biz artıq Qafqaz Seyminin, Zaqafqaziya Seyminin yaşamasında maraqlı deyilik və orada da çox məntiqli Fətəli xan Xoyskinin bir çıxışı var ki, sizi biz zorla saxlaya bilmərik, bu sizin öz iradənizdir və biz buna saygı göstəririk və ondan sonra Azərbaycan, deməli, deputatları, müsəlman fraksiyası qərar verdilər ki, 28 mayda. İndi söhbət bundan gelir ki, Zaqafqaziya Seymi deyilən qurumda Gürcülər sosial-demokratlarla, yəni bütöv olaraq təmsil olunurlar. Bircə istisna var idi, o da millətçilərindən biri var idi. O da çox böyük qüvvə deyil. Əksər Gürcülərinki sosial-demokratlar ətrafında birləşmişdi. Bəzən Menşevik də deyirlər olaraq. Ermənilər Daşnaqstun partiyasının ətrafında idilər. Biz isə 4 və bəzən 5 deməli burada müsavat var idi. Ümmətin 2 bölümü var idi. Müsəlman sosialistlər təbii ki çoxluqda müsavatçılar idi. Müsəlman sosialistlər İttihad və Ümmətin 2 qolu. Yəni bizim o dönəmdə də milli birliyimizdə
qarşı, milli birliyimizə qarşı belə bir problemlər olub. Yəni öz içimizdə də müəyyən problemlər olub. Mən istəyərdim ki, bax o dönəmdəki həmin o mənfi stereotipin bu günümüzə yaşamasında biz nə etməliyik ki, bu milli birliyimiz təmin olunsun. Bax bununla bağlı milli təsamüh nəzəriyyəsi var. Məhəmməd Əmir Rəsulzadənin və milli birliyimizlə bağlı olduqca böyük yanaşmaları. Mən o kitabı işləyib çap eləmişəm. Mən elə burdan da keçid alıram növbəti kitablarla bağlı. Məhəmməd Əmir Rəsulzadənin Milli Birlik deməli əsəridir. Yəqin ki, bizim kanalda bunu tam göstərə bilməsək də, amma bunu biz əziz izləyicilərimizə təqdim eləyəcəyik. Yəni, buradakı imkanlarımızla bağlı. Amma mənim qarşımda hal-hazırda müşahidə edirsiniz, 13 kitab var və bu 13 kitabın hər biri cümhuriyyətimizlə, dövlətimizlə, milli dəyərlərimizlə, tariximizlə bağlıdır. Mən istəyərdim ki, bu kitabların tərtibatçısı, çox dəyərli Yadigar Bey'dən bunu soruşum ki, bu kitabların yaranma zərurəti, niyə birdən-birə Yadigar Türkel məhz bu mövzuya toxundu, hardan bu ideya ortaya çıxdı? Çox sağ olun. İndi bilmirəm, dinləyiciləri yormayacağım. Olduqca gözəl anlarla bağlıdır. Mən sizə bir şey deyim. O çağda birincisi mən doktorluqdan keçmişdim. Mən gördüm mən doktor olmaq üçün. Mən doğulmamışam doktor olmaq üçün. Çox bacarıqlı olsan necə doktor. Ya ödəmir. Mən doymuram, doymuram. Mənim idman jurnalistikasıyla bağlı yazılarım taysızdır. Sən o çağda ilk yazılardan mən yazmışdım belə. Sonra elmi iş götürüb müdafiə etməyə başladım. Sosiologiya, politologiya mənim ruhuma uyğun idi. Belə işləyirdik. Sonra akademiyaya keçəndən sonra bir gün akademiyanın elmi işlərindən bir iş işləyirdim. Nizami Gəncəvinin siyasi, dini, ideoloji baxışları. O taysız bir əsərdir. Kimsə o yönlə işləməyib, böyük nizamçılar belə. Mən bunu işləyən çağda bizim qonşu şöbədən, qonşu bölmədən işləyən bir Əmirşah Babaşov oğlu mənə dedi, bir dənə də kitab var, onu da oxu. Məhəmməd Əmir Rəsulzadənin yazdığı kitabdır. Onu gətirdi, mən bunu oxudum. Bunu oxudum, 92-ci ildə Rüstəm Əliyev rəhmətlik bunu yayımlayıb. Mən oxudum, gördüm, bu nə böyük kitabdır. Bəs bunu, niyə bunu Latın yazısına keçirilməyib bu? Mən düşündüm mən bunu, indi eləmir, dövlət eləmir, mən bunu latin yazısından eləyəcəm. Oturdum, işlədim, yazdım, düzəltdim. Rüstəm rəhmətlik necə yazıb, mən də eləcə də çap edəcəm. Də, Rüstəm bizdən böyük alimdir. Fevral ayının ikisində, akademiyanın girişində Məhərrəm Qasımlı ilə qarşılaşdıq. Tanıyırsınız Məhərrəm Qasımlı bu. Aşıqlar Birliyi. Aşıqlar Birliyində indi başçısıdır, bizim aydınlardan biridir. Akademiyanın alimləri, normal alimlərdən danışırıq, bir-bir ilə qarşılaşanda çox ara soruşurlar, nə iş görübsən, nə iniyibsən, sevinsinlər heç olmasa. Mənə dedi, nə iş görürsən, nə iniyibsən, dedim, belə bir iş görmüşəm, Rüstəm Əliyevin Məhəmməd Əmir Rəsulzadənin yazdığı kitabı işləyib, mən də onu çap edim. Dedi, yəgər, bəs axı, deyirlər, Rüstəm o kitabı buluyub. Dedim, nə buluyub? Dedi, hə, o kəsib töküb yerə. Ay, necə kəsib töküb yerə? Dedi, hə, o Ankara çapı 450 səhifədir, bu say 100 neçə səhifə. Oy, belə. Dedim, bunu haradan tapmaq olar? Dedi bu dəqiqə. Zəng elədi. Vaqif Yusifli var, bəlkə adını eşidibsiniz. Bakı Dövlət Universitetində o işləyir, professordur indi. O, dedim, verdim, mən danışdım, dedim Vaqif bəy, Yadigar Türkeldi, belə bir iş görmüşəm. Ancaq işimiz bugündən dirəndi, bəs deyirlər, sizdə var bu kitab, Ankara çapı, sən onu mənə verə bilərsənmi? Dedim, mən bugün gedirəm, indi yığışıram Brüsselə, bəs haçaq gələcəksən? Dedi, bir 6-sında, 7-sində də belə gələcəm. Dedim, gələn günün səhəri mənə zəng eləyib, o kitab mənə verə bilərsən? Dedi, hə. Gəldi, sağ olsun, gətirdi. Mən gördüm kitabı, 440 səhifə içində fotolar, nələr. Belə duruxdum biraz. Qaçdım Əmir Şahın yanına. Əmir Şah,
Dedim Əmir Şafir, belə bir şey, o da biraz qanı qaraldı. Sonra birdən elə bir Əmir Şah mənə belə güc verdi. Dedi, bilirsən ya Cərbə, mən səni tanıyıram. Sən gecə gündüz işləsən, bunu çatdıracaqsan. Doğrudan da mən götürdüm, oturdum, işlədim. Demək, mənim çap etdiyim kitab indi iki yöndədir. Biri Rüstəm Rəhmətlik, Rüstəm Əliyevin öz, oxuyub özü yazdığı kimi, yarısı da mən %99 Məhəmməd Əmin yazan kimi, Ankara çapından. Bəli, bəli. Ankara çapından. Mən bunu çap elədim. Sonra bir neçə ildə keçdi, mənim də biliklərim biraz da artdı bu yöndə. 2011-də mən dedim, mən nə kişiyəm? Elə beləcə də öz-özümə deyim. Nə kişiyəm mən bunu, bitkin çapını eləyəmirəm bunu. Oturdum, bunun Ankara çapından birə-bir, %99, bax bu kitabı çapdım, qoydum. Bu, bunun ön sözündə də yazmışam. Kimsə, Azərbaycanda eləcə də başqa yerdə, kimsə böyük türkdən, böyük nizamidən, böyük Azərbaycandan, kimsə belə bir kitab yazmayıb. Azərbaycan şairi Nizami kitabı kimi. Bu bitigi götürüblər, yararlanıblar bizim o çağda. İndi qınamaq da olmur Sovet rejimində kim idi, elə bir hüquq olsun, yaza bilsin. Götürüblər, Məhəmməd Əmin yazanları öz adlarından çıxıb doktor olublar, akademik olublar. Ancaq bu böyük adamın adını çəkməyiblər. Bunu mən burada da yazmışam. Bu kitab çıxdı ortaya, bu taysız bir şey oldu, bunu payladıq. Sonra bunu mən dövlət ödülünə dedilər, ədəbiyyətin üstündən bir adam, alimlərdən biri dedi, bunu ver dövlət ödülünə. Çox istəmirdim, verdik, həsə onu yubatdılar, heç keçmədi, o prosesdən keçmədi, qaldı orada. Bax, belə bir dənə də bu yönlü iş olub, vaxtınız varsa onu da deyim. Buyurun, buyurun. Demək, burada Panturanizm Qafqaz sorunu. Bəli, onlarla məşğulam eləmə. Hə, Panturanizm Qafqaz sorunu. Mən bu kitabların ümumi bir adlarını sadalayım əziz izləyicilərimizə. Rəsulzadənin Milli Birlik, Azərbaycan Cumhuriyyəti, Qafqaz Türkləri, İran Türkləri, bunlar çox önəmlidir. Hmm. Bugünkü bizim milli ideoloji deməli, əsaslarımızda çox möhtəşəm əsərlərdir bunlar. Və Panturanizm Qafqaz sorunu, siz bununla bağlı danışırsınız. Yəni, mən burada baxıram, çağımızın siyavuşu, yəni əslimizin siyavuşu da başqa adlan gedir və Əlmərdan bəy Topçubaşının Azərbaycan Cumhuriyyətinin yaradılması, əziz izləyicilər. Yəni, bütün həyatını, yəni mən belə başa düşürəm ki, siz elə 2000-ci illərdən üzbəri, bəlkə də 50 il bundan qabaq başlasaydınız, bugün daha fundamental əsərlər olardı. Amma bu dönəmdə hər ilə bir əsər düşübə. Belə deyil. Mən gecəmi, gündüzümü qoydum. Bu Xaliyyəddin Xəlilli var, etnografiya institutunda işləyirdi. O məndən də yaşlı bir dəyərli alimlərimizdən biridir. O mənə dedi, çox böyük işlər görürsən, gəl birini də sənə deyim. Bir dənə şey var kitabxanada, spesifont deyilən yerdə, Panturanizm Qafqaskaya problema. Aha, belə bir. Sən onu da götür, gör, işləyə bilərsən, dedi bu Xaliyyəddin bəy. Gücüm yoxdur, yorulmuşam, olduqca azdır gücüm yoxdur. Bu məndən də biraz yaşlıdır, Rüfət bəy. Mənə belə acıqlandı, mənə belə deyək, söydü, ayrıldı məni. Dedi, sən o kitabı eləməsən, sən Azərbaycana, Azərbaycan ideologiyasına heç bir şey eləməyibsən. Mənə belə dedi, söydü məni, acıqlandı, çıxdı, getdi. O, belə duruxdum, getdim spesifonda. Baxdım, gördüm, hə, rusca var o. Rusca, o, onlar o şeydə, xaricdə də çalışırdılar, Respublikanı bərpa elətdirsinə də böyük güclərin yardımına. O çağda Parisdə bunların toplantısı olub, Qafqaz dağlarının Respublikası, Gürcülər, ermənilərdən də deyəsən bir adam, iki adam olmuşdu orada. Hə, orada o, onun çıxışıdır. Rusca çıxışdı, Panturanizm, Qafqaskaya problema. Mən onu çevirdim, Panturanizm, Qafqaz sorunu. Daha türkcə, daha gözəl. Mən bu kitabı oxumuşam, kitab cəmi 60 neçə səhifədir, 65 səhifə olsa da olduqca önəmli burada faktlar var. Rüfət bəy, bir kitabı da deyim, bu bizim aydınlarımızın mənə dəyər verməyini, yox, mənə yox, başqa şeyə dəyər veriblər, özün görəcəksən bu kitabın böyüklüyünə, Məhəmməd Əmin böyüklüyünə.
bir gün bu bitinin toplantısında da akademiyada olmuştu. Azərbaycan radiosunda işləyərdi, bölmə müdürü idi. İntiqam Qasımzadə. İntiqam Mehdizadə. O dəyərli gənclər redaksiyasında işləyərdi. O bir gün mənə zəng elədi, o toplantıdan sonra. Bir gün mənə zəng elədi, xoş beşdən sonra. Ya deyər bəy, mən çağımızın Siyavuşunu yenə oxudum. Elə. Qardaş, sən nə edibsən? Onun dil baxımından düşüncəsi, dil baxımı onun da yüksəkdir. Dedi, bilirsən nə edibsən? Sən bir şokolad yaradıbsan, gözəllik yaradıbsan. Dedim, çox sağ ol, onu sənin üçün yazmışam da. İndi anladın sən onu, çox sağ ol deyirəm. Gec şeydən, Yadigar bəyin kitablarında özəllik bir də odur ki, yəni o ədəbi dil türkcə, daha türkcəsiz. Orada arınan türkcədə, yəni dilimizi arındıraraq, bacardıqca, məsələn, mən millətə hər zaman Yadigar bəy ulus yazar, problemə də hər zaman sorun yazar. Yəni, əsl türkcədə öz türkcədə, öz türkcə dediyimiz məhz budur. Biz Yadigar bəyə hələ yenə də gələcək uğurlar arzulayırıq, çünki bizim cəmiyyətimiz də, bizim dövlətimiz də, millətimiz də hələ də bu əsərlərə ehtiyaclıdır. Son günlər məntəqəmizdə baş verən olaylar da göstərdi ki, Azərbaycanda milli zəmində, milli ideoloji zəmində hələ də böyük sorunlar var. Biz o sorunları aradan qaldırmaqdan ötürü, millətimizin özünə qayıdış prosesinin bir daha bərpa olunmasından ötürü Yadigar Türkiyə kimi imzalara gerçəkdən ehtiyacımız var. 1920-ci ildə millətləşmə prosesini bir daha saxladılar və biz 90-cı illərin əvvəllərində yenə də həmin o millətləşmə prosesinə qarşı uzanan əllərlə üz-üzəyik. Yəni, müstəqil dövlətimiz var, başımızın üstündə üçrəngli bayrağımız var, amma millətləşmədə sorunlar yaşayırıq. Dilimizlə bağlı 1995-ci il konstitusiyası gerçəkdən dilimizlə, millətimizin adı ilə bağlı böyük problemdir. Mən bir daha Yadigar bəy sizə təşəkkür edirəm. Şübhəsiz. Yadigar bəy indi özü də qeyd edir. Yenə qayıdıram ən son kitabına. Ən son kitabının son üz qabağında Cümhuriyyətimizin ilk bayrağının fotosu var. Bilirsiniz, bu iyun ayında Cümhuriyyətimizin ilk bayrağı kimi qəbul olunmuşdur və noyabra qədər bizim bayrağımız al rəngli, qırmızı rəngli və hilal və 8 guşəli. Mən demək istəyirəm. Bəli, şübhəsiz, çox sağ olun. Mən istəyərdim ki, Yadigar bəy bununla bağlı fikirlərini ifadə eləsin. Bu bayrağı mən bura qoymaqda istəyim nədir? Bizdə bilgiyə dayanmadan, fakta dayanmadan bir sıra adamlar ayrı-ayrı şeylər danışırlar. Bu bayraq 1918-ci il iyun ayının 21-də Azərbaycan Nazirlər Kabineti bunu alıb bayraq. İkinci kabinetimiz bəli. Bəli, birinci bu kabinet, bu Nazirlər Kabinetinin bayrağıdır. Burada nədir? Bu türklüyün göstəricisidir. Bu türklük. O çağda 3 respublika yaranırdı. Gürcülərin Gruzinskaya Respublika, Armiyanskaya Respublika, bir də Türkskaya, Azərbaycan Türkskaya Respublika, türklər üçün, Azərbaycan türkləri üçün yaranırdı. Bir də Dağıstanlılar üçün bir respublika yaranırdı Dağıstanda. Bu onun göstəricisiydi. Sonra hansısa güclərdən, etkisindən bunu dəyişdilər. Bunu indi biz bilmirik, hamısı öldü, getdi, görünər rəhmət, bizim tariximizə çoxlu faktlar belə gizli qalıb. Nədən bu bayraqdan çıxıb? Bizim bir sıra oxumamış adamlar qəzetdə yazmışdılar, güya Thompson bunu deyib, yalandır. Thompson. Nə ehtimallardan biri olur şübhəsiz. Yox, yox, axı Thompson bura gəlməyib onda. Thompson noyabrın 17-sində olub. Bu uydurma şeydir. O çağdakı Rus dövlətindən qalma psixoloji ermənilərin gücü, Rusun gücü, belə-belə böyük güclərdən bu bayraqdan çəkiniblər. O, Mudros anlaşmasına görə Türkiyə uduzmuş dövlət idi, ona görə Thompson bizə Azərbaycan Respublikasının yaşamasına bacardığı bütün şeyləri eləyib. Düzdür, bunlar da ona gərəklə veriblər, o ingilislərin ordusunun saxlanmasına da. Yəni, qarşılıqlı olaraq, çünki onlar bura gəldilər, noyabrın 17-sində gəldilər, dedilər, biz Rus dövlətinə, qalib dövlətlərdən biri ikimiz, əlimizdən gəlindirik. Sonra dekabr ayının 28-sində isə Thompson dedi, bir şey tanıyıram, dövlət tanıyıram, o da Azərbaycan Respublikası hüquqdur. Ona görə də bunu Thompson eləyib, Thompson heç burada olmayıb o çağda. O sözü danışanlar kimsə danışıb, yanlış şeydir. Mən bunu qoydum, bizim balalarımız, bizim alimlərimiz deyil, bilsin ki, bu bayraq
Belədir. Çox təşəkkürlər Yadigar bəy. Mən elə gəlir ki, hələ bu bayrağa işarə edirsiniz. Hələ milli dəyərlərimizlə bağlı, cümhuriyyət dəyərlərimizlə bağlı görüləsi işlər çoxdur və bu işlərdə sizin kimi çox dəyərli alimlərimizin, yolbaylarımızın, yəni sözün həqiqi mənasında bu yolda zəhməti olan insanların hələ də görəcəyi işlər çoxdur. Biz də hər zaman öz media imkanlarımızdan istifadə edərək bunları, yəni bir vəfa borcu olaraq, bir boynumuzun borcu olaraq bunları əks etdirmək hər zaman vacibdir və edəcəyik şübhəsiz. Bir daha sizə təşəkkür edirik və bugün bir də təkrar edirəm, biz 11 yanvara təsadüf elədik. Çox gözəl. Azərbaycan Xalq Cumhuriyyətinin Paris Sülh Konferansında de facto tanınmasına və bugün burada həm o 11 yanvarın fatihi Əlmərdan bəyin bəli Topçubaşının da kitabının tərcüməsini burada təqdim etdik sizə və təbii ki, Cumhuriyyətimizin qurucusu Rəsulzadəni və Cumhuriyyətimizlə bağlı olan burada əsərləri sizə təqdim etdik. Hörmətli alimimiz Yadigar Türkelin tərtibatçısı olduğu kitabları. Bir daha təbrik edirik 11 yanvarınız, yəni 100 illik idi. Mən 100 illiyi fərqli görmək istəyirdim Azərbaycanda. Amma o dəyərlər davam edir, o dəyərlər Yadigar bəyin timsalında davam edir və o dəyərlər Azərbaycanda cümhuriyyət sevən insanların çiğinlərində davam edir. Bir daha bayramımız mübarək olsun. Azərbaycan Xalq Cumhuriyyətinin defakto tanınmasının 100 illiyi mübarək olsun və Yadigar bəy, bir daha sizə təşəkkür edərək Soydaş proqramından sona çatdıq. Çox sağ olun, var olun. Çox sağ olun, var olun. Əziz izləyicilərimiz, Soydaş proqramında növbəti görüşümüzə dək sağ olun, sağ olun.